Bir neçə gündür Nizami rayon Nəsimi küçəsi 12 ünvanında binanın qarşısındakı zəbt olunan ərazilərin təmizlənməsi ilə bağlı sakinlərə xəbərdarlıq olunub, ancaq bəzi sakinlər bunu etiraz edir. Bəs ərazidə təmizlik işləri hansı məqsədlə aparılır? Ətraflı sujetdə. Nizami rayon Nəsimi küçəsi 12 ünvanda yerləşən binanın qarşısındakı əlavə tikillərin söküntüsü ilə bağlı sakinlərə xəbərdarlıq olunub. Amma bəzi sakinlər buna əməl etmək niyyətində deyil. Mən də dedim ki, razıyam, başdan sökün ya bu başdan sökün. Ortaya girib buranı necə söküsəm, səbəb odur təmizlik iş aparacaq. Birdən birə gəliblər ki, sökəcəyik. Göy-göyərtini, bitkini, bunları sökəcəklər. Traktor zad gətirmişdilər. Təmizləmək olsaydı, mən onlara kömək eləyərdim, buranı sökərdim. Məsələ ilə bağlı Nizami rayon Mənzil Kommunal Təsərrüfat Birliyinin rəisi Firdovsi Cəbrailov bildirdi ki, rayon ərazisində mövcud olan bütün binaların qarşısı bir mənalı şəkildə təmizlənir. Bəzi sakinlər tərəfindən çəpərə alınmış hasarlar təmizlənməlidir. Özünüz də gördünüz ki, orada antisanitar vəziyyətdir, yanğın mənbəyidir. Demək olar ki, sabah hər hansı bir hadisə baş vermiş olsa, yanğın maşınların binaya yaxınlaşması çətinlik törədir. Ona görə də orada biz təmiz işləri görürük. Firdovsi Cəbrailov sakinlərə səslənərək onları antisanitar şəraitin aradan qaldırılmasına kömək etmələrini istədi. İrşad Bayramoğlu, Rahil Bəhluzadə, Rüstəm Rüstəmov, ATV Xəbər.